İndi sənə göstərəcəyim bu incəliyi anlamasan, sən birjalarda yalnız və yalnız itki yaşaya bilərsən. 99% bu sistemə gələn insanların hər biri yalnız və yalnız indi sizə öyrədəcəyim bu detalı bilmədiyi üçün itki yaşayır. Düşünün ki, yəni bu sistemdə bütün dünyanın e, trilyonlarını idarə edən maliyyə təşkilatları var. Bütün brendlər bu sistemdədir. Bütün səhm sahibləri, bütün e, necə deyirlər, institusional maliyyəni idarə edən təşkilatlar bu sistemdədir və bu sistemin bir incəliyi var ki, biz burada heç vaxt bilmirik əslində qiymət hansı tərəfə gedə bilər. O yüksələcək yoxsa ki, yenəcək. Yalnız və yalnız fərziyə edə bilərik. Məsələn, mən sizə indi göstərəcəyim bu detalı TradingView-da da izah edə bilərəm, lakin əgən əksəriyyət birjada ticarət edir deyənə, ə, mən sizə daha rahat olar bunu Binance-da göstərim. Daha sonra artıq professionallaşdıqca TradingView-a zətn keçəcəksiniz. İlk öncə biz biz qrafika açanda futures ticarətində belə bir şey əmələ gəlir sizdə. Tövsiyə edirəm yuxarı sol küncdən, baxın, sağ küncdən ə, burada TradingView-nu seçəsiniz ki, sizdə kənar hissədə baxın bu instrumentlər bölməsi əmələ gəlsin. Biz hansısa bir qrafika baxanda tövsiyə edirəm sizdə ə, yüksək e, vaxt intervalına baxarsınız. Məsələn, 4 saatlıq, 1 günlük hazırda 4 saatlıq qrafikdir. Şamların biri 4 saat deməkdir. Məsələn, biz görürük ki, baxın, belə bir dəstək xətti var ki, qiymət yəni, bu hissələrə gəldikdə yüksəlməyə başlayır. Eyniylə də yuxarıda belə bir e, direnç xətti var ki, qiymət bu hissələrə gəldikdə bir e, rədd yeyir və müəyyən dərəcədə aşağılara enməyə başlayır bu çox gözəl bir e, belə deyim bu qrafiki anlamağınız üçün gözəyarı belə çəkəcəyiniz xətlərdir. Bu hissələri biz təyin etdikdən sonra mütləq şəkildə bizi digərlərindən fərqləndirən itkilərimizi idarə etməkdir. Yəni biz necə etməliyik ki, e, qazancımız hər zaman itkilərimizi üstələsin. Baxın Belə bir instrument var. Bu hissəyə gəlsək, indi yəqin ki bu işə bu işləmə məsulu çox gözəl bilir. Bu nədir? Yeni başlayanlara aiddir, yəni bu. Short position var, məsələn, projection bölməsinə gəlsək. Long position var. Fərz edək ki mən long, qiymətin yüksəlməsinə pozisiya açmaq istəyirəm. Yəni qiymət yüksəldikcə mən qazanc əldə edəcəm. Və ya da short pozisiya aça bilər. Yəni qiymət endikcə, aşağı gəldikcə mən gəlir əldə edəcəm. Fərz edək ki biz long pozisiya açacağıq. Qiymət yüksəldikcə mən gəlir, əldə edəcəyəm. Bu zaman long pozisiyasını seçirik və gəlib bu hissədə bir yerdə klik edirik belə bir instrument əmələ gəlir. Baxın, bu instrumentin yaşıl hissəsi o deməkdir ki, mən nə qədər gəlir əldə edə bilərəm. Qırmızı hissəsi o deməkdir ki, nə qədər itki yaşamğa hazıram. Deməli, biz qrafikdə özümüz artıq bu tip levelləri təyin etdikdə, qiymət bu hissələrə gəldikdə, fərz edək ki, qiymət bax bax bu aşağı gəlibdi, bax bu hissəyə. Bu hissəyə gəldikdə mən artıq bu hissədən Hətta gəlim mən bura da bu levelə biraz tikildim. Baxın, bu hissədən mən deməli pozisiya açacağam. Baxın. Və itkimi yerləşdirirəm. Maksimum qiymət hara kimi yenə bilər? Məsələn, bu son dibə baxıram. Bu hardadır? Və bunun aşağısına yerləşdirirəm bu qırmızı əriyanın ən son xəttini və giriş nöqtəm də təyin edirəm. Məsələn, baxın bax burada. Yəni qiymət bu hissəyə gəlsə, mən pozisiya açacağam və bu qırmızı zonmanı əgər ki qiymət ə, necə deyirlər, ə, yenə də yenib keçərsə, mən burada gəlin belə çəkim. Məsələn, fərz edək ki qiymət bura gəldi, yenə də buradan yendi, aşağılara getdi. Deməli, mən bu qırmızı hissədə ki yaşamağa hazıram. Nə qədər itkir? Fərz edək ki, simvolik də 10 dollar itki yaşamağa hazıram və beləliklə biz başlayırıq itkilərimizi idarə etməyə və hər zaman elə nöqtələrdən pozisiyaya girməyə çalışırıq ki, bizim itirə biləcəyimiz məbləğ, baxın bu qırmızı zona, itirə biləcəyimiz məbləğ qazana biləcəyimiz fokuslandığımız məbləğdən 3 dəfə az olsun. Yəni ki Baxı, mən burada şkalanı yendirdikcə qaldırdıqca ortasındakı bu instrumentin risk reward göstəricisi var. Ratio bəs 3.44 bu dəyəri göstərir. Hətta gəlin mən biraz ekranın ölçüsünü böydüm, daha yaxşı görəsiniz. Baxın, ortadakı risk rewardu siz 3.44 görürsünüz. Mən bunu yendirib qaldırdıqca bu o deməkdir ki, aşağıdakı mənim itkim nə qədərdirsə, ona nisbətən aldı edəcəyim gəlir göstəricisi. Yəni 10 dollar itirə bilərsə, əgər bu 3.44dürsə, bu qədər gəlirə fokuslanıramsa, deməli 34 dollar 40 sent qazana bilərəm. Və hər dəfəsində mütləq şəkildə mən itkimi fix bir qiymətlə getməliyəm. Məsələn, büdcəmə uyğun fərz edək ki, mənim 500 dollar büdcəm var. Mən hər ticarətimdə maksimum 10 dollar itirməyə hazıram. Yəni ki 2%, belə deyək. Mən hər dəfəsində 10 dollar itirməyə razıyamsa və bu tip bir strategiyaya çox sadə levellərdən sadəcə pozisiyaya girirəmsə hər 10 ticarətdən baxın üçünü siz qazancla bağlasanız geridəki bütün yeddisinin həm xərcini bağlamış olursunuz, həm gəlirə çıxmış olursunuz. Yəni bu sistem sizə hətta hər 10 ticarətdən yeddisində uğursuz olmaq imkanı yaradır. İndi fərz edək gələk bura. Bunu yerləşdirək məsələn 3 nisbətində. Yəni mən 10 dollar itirməyə hazıram, 30 dollar qazanmağa fokuslanıram. Qiymət bura gəldikdə mənim pozisiyamı açmaq lazımdır. Deməli, biz daha sonra nəyin əməliyik? Həmin bax bu zonaya 10 dollarlik itkini necə yerləşdirməliyik? 99%in buraxdığı səhv odur ki, daxil olur bir şə, məsələn, qiymət buqdadır baxır şamlara, hə, qiymət bu da aşağı düşəcək və yuxarı gedəcək kapasitədə 1000 dollardır, götürür məsələn 500 dollarlıq pozisiya açır. Qətiyyən belə şey olmaz, mütləq şəkildə riski əvvəlcədən hesablamaq lazımdır. Necə hesablayırıq? Baxın, bu hissədə bax bu qırmızı zonu da aşağıda görürük ki, 7.76% göstərir. Yəni ki, bu qırmızı zonanın e, diapazonu 7.76%dir. Bu nöqtədən aşağı nöqtəsinə qədər. Deməli, biz kalkulyatoru açırıq və hesablayırıq. 10 dolları bölürük həmin bu faizə. Yəni 0.0776-ya. Yəni 7.76% deməkdir bu. 10 dolları bölürük həmin bu faiz dərəcəsinə və əldə edirik 128 dollar miqdarı. Yəni ki, qiymət bu nöqtəyə gəldikdə mən 128 dollarlıq pozisiya açaraq Bu hissədə stopumu yerləşdirəcəm aşağı bu xəttdə. Bu o deməkdir ki, qiymət bura gəlib burdan da aşağı yenərsə, mən cəmi 10 dollar itirəcəm. Yox, əgər qiymət bu hissədən yuxarı qalxarsa, bu hissəyə qədər mən gözləyəcəm, əldə edəcəyəm 30 dollar. Yəni 10 dollar itirimi, itirməyə razı oluram, 30 dollar qazanacaq fokuslanıram. Və hər dəfəsində bu strategiyaya gedirəm digər bütün coinlərlə də. Yaxşı, bunu necə etmək lazımdır? Baxırıq bu hissəyə. Baxın, bu hissədə biz ə, həmin baxın bu instrumentin çənarlarının düşdüyü, həmin bu rəqəm ə, necə diapazonlarını görür, qiymət diapazonlarını. Baxırıq ki, 0.87, 0.70 və 0.65. Deməli, bizim limit ordermiz 0. 709 olmalıdır. Gəlirik bura limit order bölməsinə. Burada artıq fərq yoxdur. Siz istəyirsiniz X20 seçin, X50 seçin. Yəni ən əsas bunu idarə etməkdir. Bunu idarə edə bilmirsinizsə bu X-lər sizi məhv edə bilər. Bunu idarə edə bilirsinizsə fərq etməsiz siz X50 seçin, siz maksimum yenə də 10 dollar uduzmağa fokuslanacaqsınız 30 dollar qazanc əldə etmək üçün. Heç bir fərqi yoxdur bunun. Bu hissədə gəlirik, məsələn, yazırıq 0.709 bölməsinə düşlükdə qiymət mənə 128 dollar dəyərində bir pozysiya açırsan və aşağıda TP SL gəlir. Yəni take profit, stop loss. Bu hissə quş qoyursunuz və bu hissə quş qoyduqdan sonra açılır belə bir opsiyalar advanced bölməsinə keçid alırsınız. Advanced bölməsində biz artıq qeyd edirik. Məsələn, take profitin burada neçədir? 0.876. Məsələn, 0.876-ya gələrsə mənim gəlirim ev. Bu deməkdir ki, aşağıda görürsünüz 30 dollar 6 sent gəlir formalaşdı və aşağıda da məsələn bura da görürsünüz 0.654. Əgər 0. 654-də də gələrsə bağla pozisiyanı məni e, maksimum itirə biləcəyim məbləğ bu qədər olsun. 9 dollar 89 sent. Deməli biz 10 dollar itkiyə razılaşırıq, 30 dollar gəlir üçün. Təsəvvür edin. Siz 10 ticarət belə etsəniz, əgər biz 10 ticarətdən 7-sində uğursuz olsaq vururuq bunu 10 dollardan eləyir 70 yadda saxlayırıq bunu. Üçündə uğurlu olsaq üçünü vururuq 90 30 dollardan eləyir 90. 90 dollardan çıxırıq 70-i biz yenə də gəlir dəyik 20 dollar. Bu arada dostlar aşağıdakı linkdən Telegram-a qoşulun və pulsuz kursumuz başlayacaq yaxın müddətdə. Həmin o kursa iştirak etmək üçün necə deyirlər, bu şansı əldən qaçırmayın. Odur ki, hər birinizi gözləyirəm. Link aşağıdadır. Telegram kanalımızda çox möhtəşəm biliklər paylaşırıq, pulsuz pozisiyalar paylaşırıq, hardan girib necə qazanclar əldə edə bilərsiniz. Odur ki, qoşulun. Link aşağıdadır. Möhtəşəm paylaşımlardan digitallar hər birimizin faydalanmağa ehtiyacı var. Bu işin incə sənəti budur. Sadəcə olaraq bunu da düzgün haralara təyin etməlisiniz. Qrafikdə artıq levelləri, artıq sizə lazım olan dalğaları təyin edərək ticarətinizə həyata gətirir. Harda gəldi ticarətə girmək olmaz. Daha sonra qayıdırıq bu hissəyə. Burada konfirm edirik. Konfirm etdikdən sonra baxın biz artıq tek profitimizi də qeyd elədik burada, stop lossumuzu da qeyd elədik, hərduza məbləğimizi qeyd elədik və qeyd elədik hansı qiymətdən biz daxil olacaq. Və salam buy long klik edirik və aşağı hissəyə yensəniz orders bölməsinə gəlirik. Bu hissədə artıq görürük ki, bəli biz yerləşdirdiyimiz detallar üzrə. Pozisiyamızın orderi artıq hazır vəziyyətdə gözləyir. Qiymət bura gəldikdə burdan artıq e, yuxarı doğru pozisiyamız açılacaqdır və yax da eyni ilə həmin bu metodu istifadə edirik short pozisiyası üçün. Gəlin bunu mən pozum. Yenidən gəlirik həmin bu projection bölməsinə. Burada short seçirik, yenidən klik edirik eyni ilə artıq qiymətin yənməsinə doğru biz pozisiyamızı burada formalaşdıra bilərik. Həmişə yadda saxlayın, ən əsas məqam ondan ibarətdir ki, mənim itirə biləcəyim məbləğ, qazana, qazana biləcəyim məbləğdən minimum 3 dəfə az olmalıdır. 4.88 ratiosu Mənim üçün bu super göstəricidir. Yəni 10 dollar itirməyə hazıramsa, 48 dollar qazanmağa fokuslanıram. Yəni ki, minimum bu 3 olmalıdır ki, biz uzun vadədə hər zaman gəlirdə qala bilək. Növbəti videolarda görüşməyədim ilə. Özünüzə yaxşı baxın.